Hara gitsələr sazı çalmağı, oxumağı bacarsınlar. Öz milli musiqimizə yanaşmaq üçün mən şagirdləri öyrədirəm ki, sazın qədrini bilmək lazımdır. Sazı duymaq lazımdır. Hara gedəndə bu sazımız haqqında, sözümüz haqqında danışa bilsinlər, deyə bilsinlər, oxuya bilsinlər, çala bilsinlər. Zəhmətinin barını görən ustad, sazını qəlbindən keçən qürur hissinə köklüyür. Şəirdlərindən, davamçılarından ürəkləri riqqətə gətirən bir el havası ərmağanı istəyir. Tapmazsan meşenin kör kötüyün, tapmazsan meşenin kör kötüyün. Tebiyat kaytarı bitirdiğin, tebiyat kaytarı bitirdiğin. İndice bebeğin yaşı baktın, indice bebeğin yaşı baktın, indice bebeğin yaşı baktın. Gədəbəy